kimi, sizin qardaşınız kimi, əminiz oğlu kimi, yəni ki, itkindir, 92-ci il itkin düşüb, hələ bu günə kimi onun tarihi naməlumdur. Bilirsiniz, Azərbaycanda 4000-dən çox itkin şəhidimiz var. Bizim torpaqlarımız 28 il düşmən işğalında qaldığı üçün bizim itkinlərimizin axtarışı bitməmişdir. Ancaq şükür olsun ki, 44 günlük Vətən müharibəsi bizə zəfər sevincini yaşatdı və biz itkin ailələrinin də itkinlərimizin tapılmasına ümidi artdı və biz bugün bu ümidlərimiz artıq doğrulur. Bugün Azərbaycanda demək olar ki, işğaldan azad olmuş Qarabağ torpaqlarında 800-dən çox itkin şəhidimizin qalıqları tapılaraq Bakı şəhərinə gətirilmişdir və əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət stansiyasında oradan, yəni o torpaqlardan gətirilmiş və patoloji anatomiya şöbəsində eyniləşdirilərək 220-dən çox itkin şəhidimizin qalıqları eyniləşdirilərək ailəsinə təhvil edilmişdir. Və mən onu arzulayıram ki, əziz qardaşım, sizin də qardaşınız, əminiz oğlu, onlar hamısı bizimkidir. Hamısını mən özümə qardaş bilirəm. Xocalda itkin düşənləri ana, bacı bilirəm özümə. O körpələri balam bilirəm özümə. Mən bunu bir çəkilişdə də demişəm. Bilirsiniz ki, bugün dövlətin ən çox diqqət ayırdığı məsələlərdən biridir, itkinlərimizin axtarışı və bu axtarışdan biridir. Düzdür, bizim torpaqlarımız daha hazırda bir çox torpaqlarımız, Qarabağın demək olar ki, çox hissəsi minalıdır. Bu axtarışlar sərbəstdir. Ancaq min axtarışları zamanı, tikinti quruculuq işləri zamanı kütləvi məzarlıqlar aşkarlanır və bizim ərazimizdə olan, sərhəddə olan naməlum qəbirlər açılır. Yenə də eyniləşdirilir və ailələrinə təhvil verilir. Şəhid adına layiq dövlət səviyyəsində dəfnlər həyata keçirilir. Və biz də ümid edirik ki, bizim də itkinlərimiz tapılacaqdır. 4000 itkinin hamısı tapılacaqdır. Necə itkin ailələri ilə bağlı beynəlxalq konferansa göndərdiyi müraciətində demişdi ki, son itkinimiz tapılana kimi axtaracağıq və biz itkin ailələri də son itkinimiz tapılana kimi onları gözləyəcəyik. Həmçə necə ki, 30 il biz əzablarla, əziyyətlərlə yaşadıq və bugün onlar davam edir. Bizim hər bir itkin tapılanda yaramızın qaysarı vurdu. Onsuz da bizim yaralarımız sağlanmamışdır. Allah səbrinizi versin, bu evə xeyrə gələk və şükür olsun ki, eşitək ki, sizin qardaşınız tapılıbdır. Biz də gələk sizin yanınızda olaq, dəstəyiniz olaq. Bizim bugün ehtiyacımız olan bir məzardır, bir ziyarət məkanıdır. Yəni ki, biz hər zaman itkin ailələri olaraq dövlətimizin apardığı hər bir işdə onlara dəstəyik. Onların yanındayıq. Bizim itkinimiz tapılacaqdır və biz itkin ailələri özləri yollarına çəkiləcək. Allah səbrinizi versin. Sağ ol, sağ ol. Evinizdə xeyir süfrələr açılsın, əziz qardaşım. Çox sağ olun, təşəkkür ederim. Bu günlər bizim bir Türkiyədən Qarabağ Azərbaycanları yazan, Yerevan Azərbaycanları yazan və bir 210 Azərbaycan şəhidi, 210 Türk şəhidini öz həyətində muzey yaradaraq bizim qəhrəmanlarımızı, şəhidlərimizi orada təbrik edir. Onlara orada dəstək olur, bayraqları orada dalğalandırır. O cümlədən Burak Tunçov, Qırqlar Güllə Burqazdan mənim dostumdur, qardaşımdır, mənim qonağımdır. Bu gündəki ocağımızda, evimizdə qonaqdır. Buyur Burak, sən də bir kəlmə sözünü deyinə, təəssüratlarını söyləyin. Selam olsun şehitlerimize. Cenab-ı Allah şehitlerimizin mekanını cennet eylesin. Maalesef yaşadığımız coğrafya biliyorsunuz. Türkiye olsun, Azerbaycan olsun, etrafında düşmanlarla olan, etrafında olan ülkenin rahat yaşama şansı yok. Çünkü rahat yaşarsak, savaşmazsak bayrak düşer, şehit vermezsek, gazi olmazsak bayrak düşer. O yüzden bayram düşmemesi için savaşmak zorundayız. Kanımızın sonlanmasına kadar. Şöyle söyleyeyim, beni ilk önce Azerbaycan'a getiren Lütfü İslam'a teşekkür ediyorum. Beni Karabağ, Famil'de kalıyorum, beraber beni gezdiriyorlar. Karabağ, Gence, Şuşa, Şamahlı, nereye gittiysek savaş yapılan bölgeleri gördük. Bize sofralar kuruldu. Azerbaycan'ın misafirperver insanlarına selamlarımı iletiyorum. Ve aynı zamanda Türkiye'de bir ilki yaptım. Kırklareli'de burada Devren Seksik kasabasında 420 şehit fotoğrafı evimin bahçesinin duvarlarını kendi imkanlarımla yaptım. Bir kere daha dünyaya gelseydim bunu tekrar yapardım. Çünkü benim atalarım buradan yüzlerce yıl önce Azerbaycan'dan
zaten şehitler biliyor muyum? Düşmüştür hafızası. Savaşta